Xəbər verdiyimiz kimi, müğənni Nadir Qafarzadə oğlu Loğmana toy edib. Məclisə sənət adamları da qatılıblar. Gecədə yer alan əməkdar artistlər Rəşad İlyasov, Nüşabə Ələsgərli, müğənni Manaf Ağayev toya həyat yoldaşları ilə birlikdə gəlib. Manaf Ağayevin xanımı Fərqanə, Nüşabə Ələsgərlinin həyat yoldaşı Rıza və Rəşad İlyasovun xanımı Gülnarə ilə şəkillərini təqdim edirik.